güzel bir grup davet etmişik. İstedadlı, çok güzel mahnılarıyla, nəğmələriyle hamımızın ürəyinizcə olan bir grupdur. Abşeron grupu gəlir. Hoş gəlmişsiniz, sağ olun. Hoş gəlmişsiniz. Buyurun. Çox sağ olun. Biz də salamlayırıq bütün lider izləyicilərini və təbrik edirik bütün lider izləyicilərini, bütün Azərbaycan xalqını və xoş gördük Könül xanım. Həmişəki kimi çox gözəl görünürsünüz. Çox təşəkkürlər. Şovumuz davam edir. Abşeron qrupu. Buyurun. Təşəkkür edirik Könül xanım. Biz ilk öncə bu gözəl mahnının bəstəsinə görə Cavbar müəllim Musayevə öz təşəkkürümüzü bildiririk. Şəmkir mahnısını ifa eləyəcəyik. Təşəkkür edirik hər birinizə və buradan bütün şəmkirlərimizi salamlayırıq. Çox təşəkkürlər. Və ilk ifaçısı Könül xanım Kərimova. Sizə təşəkkür edirik. Çox gözəl ifa etmişsiniz. Əvəz olmaz ifa. Çox sağ olun. Təşəkkür edirəm və istəyirəm sözlərinə görə Şahin Nəcəfova təşəkkür edək. Bəli Könül xanım, bu mahnının möhrünü siz vurmuşsunuz. Yəni, indi biz də ifa edirik. Buyurun, mənə çox maraqlı, hətta sürpriz oldu. Bəli. Çox təşəkkürlər, buyurun. Təbrik edirik bütün lider televiziyasının bütün izləyicilərini. Buyurub dinləyə bilərsiniz. Dağlarım boyunca
aşk olsun. Bravo, çok teşekkürler.